ev satılır. Asfalt yolun üstünde. Düz buradan avtobüs geçir. Böyle iki mertəbəli evdir. Üst mertəbədə, ikinci mertəbədə 3 ədəd yataq otağıdır. Aşağıda donan otağıdır. Həyət tam təmir olunur. Bir sot altında tikilib. Padballıdır. Padball qurudunda bir şey yoxdur. Evin təmiri. Super təmir olunur. Belə kəngi vurur. Bura zaldır. Bura mətbəxtdir. Mebelin arxasına hava vurmamışır ki, kafelin hansı rəngi olsa, mebelin uyğun özünü də qəbul edəsin. Tamam, tam hazır. Yukarıda 3 adet.